Prezident İlham Əliyev koronavirus pandemiyası ilə mübarizənin gücləndirilməsi sahəsində əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən hər birində 200 çarpayı olan modul tipli 6 xəstəxananın quraşdırılması məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində dövlət əsaslı Vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölğüsünün 1.66-cı bəndində göstərilmiş məbləğin 14 milyon 800 min manatı Azərbaycan Respublikasının Maliyyə Nazirliyinə ayrılıb